Bacılara hə salam. Məntiqdən qəzəmlərə aid testlərin davamına həll edək. Deməli başlayırıq 74-cü testdən. A + 5-ə bərabərdir. B-nin qiyməti isə 2B 10-a bərabərdirsə B-nin qiyməti 5-ə bərabərdir. Deməli A neçəyə bərabərdir? A = 5 + 5. Bərin qiyməti 5dirsə, 5-in üzərinə 5 gələndə a deməli 10 on deməkdir. Onda olur 10. On, 10. Burda isə 5. Burda 10-un kvadratı olduğuna görə 10 + 5 = 15. 15-in üstünə 100 gələndə 115. A variantımız doğrudur. Bəngə dəyişək. İkinci növbəti testə. Əvvəldə bu istəni həll edək. A-nın qiyməti demək 2-dir, B-nin qiyməti 2-yə bərabərdir. 2-nin kvadratı 4, 4-ün üzərinə 2 gəlirik, elə 6. Deməli, birinci istənin qiyməti 6 oldu. İndi İkin, ikinci istəni həll edək. 3a 9-a bərabərdirsə, a-nın qiyməti 3-dür. Bənin qiyməti isə a-dır. Bu da bərabərdir 9 * a. Gəl indi yerləşdirək. Burda oldu 6 * 9 * a = 18. 15 * a = 18. a da bərabərdir 3-ə. D variantımız doğrudur. 776-ya x 16. Əvvəl bu hissəni həll edirik. Bu zaman oldu x-ın kubu çıxılsa kök altında 16. Bu da bərabərdir, hər biri 23-ə bərabərdir. Yəni bu da 23-dür. Bu hissədə 23-ə bərabərdir. x-ın kubu çıxılsa 4 bərabərdir 23 x kubu bərabərdir 27 -di. x da bərabərdir 3 Deməli x-in qiyməti 3. Bunu da qeyd edirik. x deməli 3-ü. İndi y-i tapaq. İkinci sənə həll edək. 3 y -ki. Bu zaman 3-ün kubu 27. -di. √x altında y. Bu da cavab 23-ə bərabərdir. √x altında y bərabərdir 3-ə. x də bərabərdir 16. x-in qiyməti də 16 oldu. Gəlin indi nəticəmizi həll edək. x-in qiyməti 3 idi. 3-ü 4-ə vururuq, 12, üstə gələk 16 bərabərdir 28-ə. B variantımız doğrudur. Keçək 77 nömrəli testə. Burda görürük həm belə AB var, həm də BA var. Gəlin əvvəl həll edək 47. 4 belə bir işarə 7 = 2 7 ulduz işarə 4. Tapın, A-nın qiyməti nədir? A-nın qiyməti 4. İndi gəlin 7-dir. 7 ulduz 4 = 2 vurulsun 4. olsan a, yəni a-nın qiyməti nə idi? 7. İndi biz, uşaqlar, bunu x-la, yəni bu hissəni x-la qeyd etsək, bu hissəni y-lə qeyd etsək, bura y olar, bura da x olar. Gəl yəni, indi tənliklə həll edək. x = 2y / 4-də existə bərabərdir. 2x + 3-ün 7-yə. Əvəz etmə üsulundan gələn istifadə edib həll edir. Deməli y-nin yerinə bu hissəni yerləşdirək. x = 2y, yəni 4x - 14 - 4-ə. 3x = 0. Hə? x da bərabərdir 6. x-in qiyməti 6 oldu diskansayda 4 ulduz 7. Deməli, o da 6-ya bərabər. B variantımız doğrudur. İndi keçək növbətiyə. Bu metodda eyni ilə bayaqki test 4 ulduz 3 = 2 3 ulduz 4-ə keçərək 3b-nin qiyməti nəçaydı? 3 3 üçə vurdaq 9 to. İndi keçirik digər metoda, yəni üstlə 4-ə. 3 ulduz 4 bərabərdir. 2 vurulsun 4 ulduz 3-ə, 3-ə görə 3-əyə, yəni 12-yə. 12. Əyni də indi gəlin burada da qırmızı qələmlə qeyd edək. Bunu biz x-ı qısa götürək. Bunu isə y-də. y, -də. y -də və x. x bərabərdir 2y/y = 2. y də bərabərdir 2x / 12-yə. Gən əvəz etmə üsulundan yenə istifadə edək. x bərabərdir 4x / 24-dəcək. 3x = -33 x = -11 x-ın qiyməti -11. x-dan hansı idi? 4 oldu. Deməli -11 bərabərdir. Mənfi -11 hansı variantdır? D variantı. Gəl indi digərini həll edək. 4 7 7 4 Oldu 4 ulduz 7 bərabərdir 4 bölək 2 yirik, yəni 14 çıxılsan 2 7 ulduz 4. İndi tərsinə yazırıq. 7 ulduz 4 bərabərdir. Birinciyə 7 versək bir O zaman belə olar. 7-də şdəcə 8 olsun, 2 vurulsun. 4 ulduz 7. İndi qələmin rəngini dəyişək. Bunu x götürsək, digəni y x x bucsei olar. Dan indi tənliyimizi quraq. x = 18, yəni 4 + 4. 18 - 2y. y = 15 + 2x. Əvvəzetməsindən təkrar istifadə edək. Deməli, nə edəcəyik?